Görürəm dilbəri röyavda dilim söz tutmur. Tutsa heyrətdən olur ki, sözü dil düz tutmur. Bi vəfa qeyrilə röyavda da həm söhbətdi. Bağır röyavda da olsun bizə bir üz tutmur. Kifriyi bir neçə yerdən elə deymiş köksə, neçə müddət keçib ol yarələri köz tutmur. Meypərəstəm, vəli canan gərək olsun sağqi, məni meyxanada hər sağqı verən yüz tutmur. Soyuq ahımla donur göydə buludlarda mənim, nədir vəzhi ki bu göz yaşımı bəs buz tutmur. Düşdü dərddən dağa Fərhad, düzə isən məcnun, heyfi ki ağzəri nə dağ, nə də ki düz tutmur.